Müsahibimiz Füzuli Futbol Klubunda sənən futbolçusu Kamran Qurbatovdur. Kamran, səni də təbrik edirəm qələbə münasibəti ilə. Artıq 5 tur geridə qaldı və qış fasiləsinə yollanırsınız. İlk öncə bugünkü oyunu şərh eləyərdin zəhmət olmasa. Hamını salamlayıram, siz də salamlayıram. Öz məşqçilərimizlə, komandamıza təbrik edirəm. Nəinki bu oyun qalibiyyəti ilə, yəni qış fasiləsinə, yəni tam 5-10-5 qələbə ilə çıxmışıq. Yəni bu yaxşı bir nəticədir. 100%-lik nəticə göstərmişdir. 100%-lik nəticədir, hamısı da yaxşıdır. Bugünkü oyuna gəlincə, yəni 7-1 hesabı ilə qalib gəldiniz. İkinci yerdə gedən komanda üzərində. Yəni səncə düşünürdün ki, belə asan qələbə qazana bilərsiniz, yoxsa heç asan olmadı? Xeyr, həmişə rayon yerlərində oynayanda həmişə komandalar öz mübarizliyini göstərirlər bizə qarşı. Yəni əzimkar oyun göstərirlər, amma biz indi şükür Allaha tam yığılmış sastavıq. Sağ olsun məhsilə hər bir şəraiti yaradırlar bizim üçün. Ya biz de çıkıp oyunumuza yani canla başla yani ancak qələbə inşallah bu ilde yani karşımıza koyulan məqsəd yani çempionluqdur. Yani buna doğru yani irəliyirik şu Allah'a. Oldu onda bir sonuncu sualımı da verəyim. Yani 5 oyunun 5-ində də iştirak eləmişsən. Necə düşünürsən tam potensialını yani ortaya qoya bilmirsən yoxsa daha yaxşı nəticə göstərə bilərsən, oyun göstərə bilərsən? Yaxşı göstərmişəm özüm amma inşallah bundan da artığını göstərəcəm. Komanda içində daha da bir faydalı bir oyunçu olacağım. Əlimdən gələni qədər, yəni ondan çox, belə deyim, ondan da bir 100% deyimsə, özürsən, dilim qaxtalandı, 100% yox, bir 110%, 120%, yəni özümdən əminəm, yəni komandaya çox bir xeyir verəcəm. İnşallah, yəni deyirəm, komandamı da təbrik edirəm, qış fasiləsində yollanırıq həm məşqçilər korpusuna, hamıya, rəhbərliyin özünə də, Rauf müəllimin özünə də. İnşallah, dediğim gibi çempionluq, ancaq çempionluq aklımızda, fikrimizde olan bir şeydir. Yani oldu. Teşekkür ederim ama yani tabii ki bu grup mərhələsidir. Bundan sonra sizi daha grup mərhələsindən sonra daha çətin sınaqlar gözləyəcək və daha ciddi rəqiblər gözləyəcək. Əlbəttə ki, məsələn keçən ildə biz məsələn mən indi bu komandaya yeni gəlmişəm. Yani keçən ildə Cəbrayılda bildiyiniz kimi çempion olduq. Yani heç bir asan yol bir deyil də, yəni çox çətin rəqiblər düşdü, yəni tempdir, yəni bu çoxsu deyir region liqadır, xeyr, yəni bu çempionat, yəni Pervi Liqa kimi, yəni ondan da daha maraqlı keçir oyunlar, yəni tempo olsun, sürəti olsun, uşaqlar da, yəni hə, var elə bir komandalar ki, indi o qədər də potensialları olmur, amma şu Allah bizim komandamız, yəni hamısı oynayan uşaqlardır, cavandan qocaya tutmuş hamısı. Yəni məşqçilər də sağ olsun bizə dediklərini biz çalışırıq ki oyunda hamısını göstərək, onun istədiyi kimi, məşqçilərin istədiyi kimi hamısını göstərək, əsas futbol oynayaq. Udusaq da belə düz uduzmağı biz istəmirik, amma udusaq da heç olmasa yəni həqiqətən yaxşı bir oyunla uduzmaq, yəni planımızda da yəni inşallah uduzmasaq belə. Allahın köməyi ilə. Aydındır. Onda Kəmran, yeganə bir arzu var ki, təbii ki, keçən il Cəbrayılın heyətində əldə etdiyin uğuru bu ildə inşallah Füzulinin heyətində əldə edərsin. İnşallah Allahın köməyi ilə çempion olacağıq. Keçən il kimi Cəbrayıldə bu ildə yəni məqsəd Füzuli ilə çempion olmaqdır Allahın köməyi ilə. Oldu, təşəkkür edirəm. Çox sağ olun, Allah razı olsun.